Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Manşit Az, Xəbər Qlobala istinadən xəbər verir ki, 60 yaşlı Türk serial və kino aktyoru Tolga Savacı ürək tutmasından dünyasını dəyişib. Savacının qəfil ölümü Türk sənət dünyasını kədərləndirib. Tolga Savacı 6 May 1963-cü ildə İstanbulda anadan olub. Onun böyük bacısı keçmiş model Sibel Savacıdır. Onun Zeynəb Savacı adlı bir bacısı var. Fransız kollecini bitirib. 1983-cü ildə modellik təhsili almaq üçün İtaliyaya getdi. O model kimi çalışıb və 2 il İtaliya, Almanya və Fransada su polosu oynayıb. O, gənc yaşlarında bir müddət motosiklet yarışçısı olub. Aktyorluğa 1985-ci ildə Banu Alkan'la birlikdə Arzu filmində çəkilib. Daha sonra Hülya Afşar'la Sevimli Qadın və Sekreter filmlərində rol alıb. Tolga Savacı ilk həyat yoldaşı Aylin Livinla ilə birlikdə 1992-1993-cü illərdə Show TV-də Çöke En Rol adlı musiqi proqramı təqdim edib. İkinci həyat yoldaşı Özləm İbrahimoğlu ilə evli olduğu müddətdə 2 il Dalyanda Kano adlı butik otel işlədib. Savacı üçüncü evliliyini yazıcı Nərmin Bezimlə edib. Həyat yoldaşı ilə birlikdə Amerika Birləşmiş Ştatların New Jersey ştatında məskunlaşan Savacı hazırda klassik avtomobillərin təmiri ilə məşğul olub.